Bismillahirrahmanirrahim. Bəzən ölkəmizdə olan xəbərləri bilmək üçün Baku TV-yə və yaxud da digər bəzi kanallarımıza baxıram. Baxan zaman qarşıma Elçin bəyin təşkil elədiyi bir debat çıxdı. İlk olaraq Elçin bəyə təşəkkür edirəm ki, belə bir maarifləndirici debatlar təşkil edir, verilişlər təşkil edir. Sözsüz ki, bəzən çağırılan qonaqların özlərinin maariflənməyə ehtiyacı olanlar da vardır. Amma hər halda ola bilsin ki, bu kimi verilişlər bəlkə də ölkəmizdə olan xurafatların, mövhumatların və s. aradan qalxmasına səbəb ola bilər. Uşaqlıq illərinə qayıdım. Belə ki, yadımdadır ki, 1998-ci ildə mənim məktəb yoldaşım olan Elçin bəyin universitet yoldaşı olan, eyni fakültədə oxuduğu bir dostumuzla İncəsənət Universitetinə gəlmişdim. Və orada universitetin qarşısında Elçin bəy məni gördü və dedi ki, bu gözəl bəy kimdir və s. Biz orada Elçin bəylə bəzi elmi, siyasi və dini söhbətlər elədik. Və o vaxtdan da eşitmişdim ki, Elçin bəy həqiqətən dərrakəli, savadlı, məntiqli bir kəsdir. Və bunu da bəzi verilişlərindən və elə danışacağımız bu verilişdən də hiss elədim həqiqətən də. Keçək indi Elçin bəyin dəqiq sualına və Elşad Mirinin də hiləgər cavabına. Elçin bəy açıq-aydın soruşur ki, siz özünüz ərəbcə bilməyə ərəb məsələlərinə toxunursunuz, Qurandan sitatlar gətirirsiniz, ərəbcə bilirsinizmi? Sözsüz ki, bunu digərlərin dilindən nəql edir, sual da verir. Amma əsas məsələ odur ki, siz özünüz ərəbcə bilməyə ərəb məsələlərinə toxunursunuz, Qurandan sitatlar gətirirsiniz, bəs onda burada kimdir haqlı? Bu ittihamdır yoxsa iddia? Yox, bu dini komitənin sədr müavininin dediyi sizə istinadən ki, bəli, mən ərəbcə danışa bilmirəm, dili bilmirəm sözünə istinadən deyib ki, mən elə bilirdim ki, Elşad Miri bilir, amma bilirsiniz ya bilmirsiniz. Və Elşad Miri də suala birbaşa cavab vermək əvəzinə başladı ki, mən filan yerdə oxumuşam, filan mədrəsə, filan universitet, filan müəllimlərdən dərs almışam və s. Əlbəttə, bilmədən ilahiyyatçıların hər birindən bunu soruşa bilərsiniz ki, bizlər hamımız birinci kursdan etibarən ərəb dili dərsi öyrənirik. Bundan başqa da axırıncı kursa qədər də ərəb dilindən dərs fən veririk. İkinci bir məsələ, mən ilahiyyat fakültəsindən gəlməmişdən əvvəldə ilahiyyat kolleci oxumuşam. İlahiyyat kollecində də 4 il ərəb dili oxumuşam. Ondan sonra bakalavr, sonra magistratura, indi doktorantura. Bundan başqa bir də əvvəli var bunun mədrəsə. Bir də bizim Azərbaycanın ən böyük, tanınmış, Allah rəhmət eləsin, ərəb şunası Vasim Məmmədəliyevin müəllimi olan müəllimin adını Ələsgər Məmmədovun özündən şəxsən dərslər almışam. Yəni bunu iddia edənlər absurddur. Çünki Gündüz müəllimin o dediyi məsələdə Gündüzün o verilişdən sonra verilişdə çox pis vəziyyətə düşmüşdü. Həmin verilişlə bağlı sonra özünün iddialarını sosial şəbəkədə yazdı. Halbuki üzərimizdə canlı yayında bunların heç birini demədi, desəydi də cavabını alacaq. Halbuki sənə sual verən olmadı, kimdən dərs almısan? Sən ola bilsin Einstein'dən də dərs almısan, amma sən fizikanı bilirsən ya yox. Sən filan müəllimlərdən dərs almışam deyirsən, amma sən özün ərəb dilini bilirsən ya yox. 2011-ci ildə mən sənə ərəb dili dərsi deyəndə həqiqətən də gördüm ki, sən heç ibtidai ərəb dilini bilmirsən. İslam haqqında nə ibtidai bilmirsən, aşağı bilirsən, həmçinin ərəb dilində də aşağı bilirsən. Çünki mən sənə açıq-aydın dərs deyən zaman bunu görürdüm. Ona görə də Gündüz bəyin də deməsi ki, sən ərəbcə bilmirsən, həqiqətən haqlıdır. Mən bunu açıq-aydın sənə dərs deyən şəxs kimi bilirəm. Ola bilsin başqaları bilmir, hərəyə bir cür cavab verirsən, çox vaxt siyasətçilərlə və s. debatlara gedirsən, özü ərəbcə bilən göstərirsən, bir-iki dənə ayəni oxuyursan, səhv oxuyursan özdə və qıraqdan göstərirsən ki, bu ərəbcə bilir və hər yerdə yayırsan ki, mən Quranı təfsir edirəm, Quranı tərcümə edirəm və s. Bil ki, sənin bu tərcümələrin əsasən Türkiyədə yaşayan bəziləri vardır ki, hansı ki, Türkiyə xalqının elə 99%-dən lap çoxu belə şəxsləri dindən uzaq sayır, İslamı bilmədiklərini sayırlar. Sən də həmin o kəslərin sözlərini mənimsəyib, kobud desəm, oğurlayıb, ölkəmizə gətirirsən və deyirsən ki, mən sizə düzgün Quran tərcümə edirəm, düzgün Quran çatdırıram, 1450 ildir ki, hamı səhv idi, bir mən düzəm. Və yaxud da ki, həmin o adların bəzini çəkirsən, bəzini gizlətdiyin o kəslər ki var, bəzisi Türkiyədə, bəzisi Amerikada, bəzisi orada burada yaşayır. Həmin onlardan mənimsəyib, ölkəmizdə bəzi dindən xəbər olmayanları çaşdırırsan, azdırırsan. Əlbəttə ki, əslində mənə adiyyəti yoxdur, sən ərəbcə bilirsən, bilmirsən. Bunu deməyə də yaraşdırmaram özümə.
və yaxud da ki, mən o qədər adamı dəstəmişəm ki, zəif də olub, güclüsü də olub. O demək deyil ki, mən çıxım onu nəsə deyim səhvini və düzünü. Lakin sən, özümə borc bilirəm ki, həqiqətən də sən Uca Allahın Quran-Kərimini, dinini bəzən bilərəkdən, bəzən bilməyərəkdən səhv-səhv yerlərə yozursan, İslamı parçalayaraq özəyini bilsən və bilmədən məhv eləməyə çalışırsan. Başqa sözlərim də deyə sözlərim çoxdur, amma hələlik o məsələlərə toxunmuram. Sənin hər dəfə efirlərdə təkrarlayacağın eyni sözlər var, eyni fikirlər var. O fikirlərdən də biri odur ki, mən rayonda bir molla mənə dərs deyirdi, Quran hərflərini öyrədirdi, məndən bu müqabilində pul alırdı və s. Yaxşı, ancaq negativ şeyləri deməyi xoşlayırsan. Mən sənə dərsi pulsuz demişəm. Hələ çox dərin getmək istəmirəm, sən mənim yolumda pullar qazanmısan. Onunla belə bir dəfə heç adımı çəkməsən belə işarə eləyib dedimmi ki, yox, mənə müsbət cəhət odur ki, mənə filan başqaları da ərəb dilində dərs deyib, pulsuz deyib. Demədin, deməmisən. Niyə? Çünki elə bil ki, sənin xislətində ancaq negativ şeylər danışmaqdır. Ona görə də Uca Allahın kəlamını və onun Peyğəmbəri Məhəmməd sallallahu aleyhi və səlləmin sözlərini negativ yerlərə yozaraq, negativ fikirlər bildirirsən və güya da yozaraq öz fikrinlə və yaxud da kimlərdən ki mənimsəyirsən, onların fikirlərini ölkəmizdə bəzi avam və yaxud da dindən az bilənlərə sırmağa çalışır. Ərəb dilində olan Quran-Kərimi tərcümə edirsən, təfsir edirsən, amma Quran-Kərimi üzündən belə düzgün oxuya bilmirsən. Misal olaraq elə həmin bu verilişdə neçə dəfə Quranı oxudun, üzündən və ya bəzən əzbər oxumağa çalışdın, güya cəhd elədin, amma neçə kobud səhvlərə yol verdin, hansı səhvlərdir ki, onu ibtidai insanlar, təzə Quran oxumağı öyrənmiş insanlar bu səhvləri eləməli deyil. Misal olaraq, misal üçün, ayədə Uca Allah buyurur ki, قُلْ لَا أَسْأَلُكُمْ عَلَيْهِ أَجْرًا إِلَّا الْمَوَدَّةَ فِي الْقُرْبَى. Sən isə orada necə oxudun? İllə məvaddətə. Halbuki burada əliflam var. Dediyim kimi, Quranı təzə oxumağı öyrənənlər belə bilir ki, orada əliflamı oxumamaq necə səhv sayılır, kiçik səhv deyil. Sən dedin ki, ərəbcəsini oxuyuram orada. Deyir ki, qul, deyir ki, la əsəlukum alayhi əcran illə məvaddətə fil qurbə. İllə məvaddətə. Ayə deyir illəl məvaddətə. Sən isə dedin illə məvaddətə. Qaldı ki, bu ayənin mənasını inşallah gələn dəfələrdə sən bir yerə yozdun, o biri də bir yerə yozdu bu ayəni. Quranın özünün ayələrinin, bu ayənin nə məna verdiyini inşallah ki, elə Quranla, İslam dini ilə necə yazılmalıdır, necə tərcümə edilməlidir, onu da inşallah gələcəkdə bir gün düzgün tərcümə eləyib izləyicilərə çatdıracaq. Həmçinin Elşadın bu verilişdə digər Quranı səhv oxumasını misal çəkim. Uca Allah buyurur ki, Fəsəlu əhlə zikri in kuntum la ta'lamun. Elşad Miri isə güya indi əzbərdən oxumaq istədi, cəhd elədi, alınmadı. Səl əhlə zikra dedi. Zikr əhli kimdir bə? Səl əhlə zikra deyir ərəbcəsində də. Səl əhlə zikra, səl əhlə zikra. Fəsəlu ayə belədir, səl deyil. Bir də əhlə zikra yox, əhlə zikri. Çünki yenə dediyim kimi, Quranı təzə oxumağa başlayan, ərəb dilini birinci, ikinci sinifə oxuyan, öyrənən bilir ki, əhlə zikra demək böyük bir kobud səhvdir. Nə səhvdir onu açıqlamaq istəmirəm burada. Sən özün gedib bəlkə onu bundan sonra heç olmasa öyrənərsən, düz oxumağı öyrənərsən ki, əhlə zikra demək ərəb dilində çox kobud səhvdir. Həmçinin Quran-Kərimdə də elə yazılmamışdır, yenə səhv elədin. Digər bir ayədə də çox böyük kobud səhv elədin. Nə Quranda elə yazılmayıb, həm də ki, ərəb dilinin qrammatikasında qəti olmayan, qadağan olan bir səhv elədin. Belə ki, Uca Allah buyurur ki, وَكَوَاعِبَ ətrabə. Sən isə vəkəvaibən, özdə 4 dəfə təkrarladın, vəkəvaibən dedin. Orijinalda verilib kəvaibən ətrab nədir? Amma mənim tərcüməmdə odur ki, və kəvaibən ətrabən. Amma burada niyə görə elə demək olmazı, özün bəlkə araşdırıb, bacarsan əgər, özün gələn dəfə öyrənərsən. Özəli bu verilişdə və ya digər verilişlərdə pafosla, özünə razı olaraq ərəb lüğətlərindən, lisanül ərabzat deyirsən və s. danışırsan. Özün bu verilişdə dedin ki, ətrab sözü
turab sözündən. Niyə? Çünki ətrab sözü başqa ayələrdə də keçir. Torpaqdan əldə turab sözü oradan gələn bir sözdür. Onda buyur, zəhmət olmasa göstər bizə, görək hansı məşhur olan bu ərəb dili lüğətlərindən biri deyir ki, ətrab sözü turab sözündəndir. Ona görə də sən ərəb dilinə nə uyğun olan sözlər işlədirsən, səhv sözlər işlədirsən, nə İslam dininə, nə Qurana uyğun olan sözlər işlədirsən. Qırağa çıxırsan deyə qarşılanmırsan, düzgün qarşılanmırsan və qıraqdan baxan üçün hiss olunur ki, sən ya bilərəkdən İslamı bu yerlərə yozursan, ya da bilməyərəkdən. Hər ikisi də səhvdir. Heç olmasa, həqiqətən də bir dərindən fikirləş ki, bu şeylərə əl atmağın düzgün deyil. Bil ki, İslam düşmənlərinin və yaxud da dini düzgün bilməyənlərin sözlərini mənimsəyib, uğurlayıb, gətirib bizim ölkəmizdə insanlara yaymağa çalışmağın özü böyük bir səhvdir. Əlbəttə ki, buna görə də sən hər birimiz Uca Allahın dininə elmsiz, savadsız olaraq danışırıqsa, hər birimiz sözsüz ki, Allaha ya bu dünyada, olmasa da o dünyada mütləq olaraq cavab verəcəyik. Bu verilişdə sən başqa-başqa neçə-neçə Uca Allahın hökmlərinə, əmrlərinə, qadağalarına əks çıxdın, dil uzatdın. Debata çağıram səni dəfələrlə ki, gəl elmlə, ədəblə, mehriban. Yadına deyilmi ki, mən sənə oturur da söhbət edirdim, anladırdım, başa salırdım, belə yox, belə deyirdim. Sən də qəbul edirdin. Bəzən deyirdim, hə deyib keçirdin o biri tərəfdə, efirdə. Yenə öz bildiyi də deyirdin. Yadına deyilmi ki, bir dəfə də demişəm bunu. Danışdıq səninlə, dedin ki, hə, gəl oturaq, bunları mənə başa sal. Nə oldu indi? Özün başa salan olmusan mı? Mən sənə Allah rızası üçün WhatsAppda da keçən il Ramazanda, bu Ramazan keçən Ramazanda səs atdım ki, gəl mehriban görüşək, danışaq. Allah şahid ki, heç kəsə deməyəcəkdim. Sənə də orada dedim ki, heç kəsə deməyəcəm. Bir sən və bir mən bilirək, bir də Uca Allah bilir. Oturaq mehriban söhbət eləyək. Ola bilər ki, hansı şeyi səhv anlamısan, düz anlamısansa yenə danışaq, səhv anlamısansa yenə danışaq, ondan dönəsən. Amma sən cavab verdin, yazdın mənə, lakin görüşmək üçün isə razı olmadın. Məgər sənə dərs deyən mən deyildimmi ki, dediyim sözləri qəbul eləyən, mənimsəyən o vaxt sən deyildimmi ki, nə olub belə birdən-birə dəyişmirsən? Bilinmir, ola bilər ki, əgər bir insan ki, Allahdan qorxur, həqiqətən də İslam iddiasındadırsa, bu cür səhvləri heç vaxt etməli deyil. Ona görə də dərindən fikirləş, bil ki, Uca Allaha hər birimiz cavab verəcəyik, xüsusən də onun dini adından. Yalan danışmaq çox qorxuludur. Əgər bir insanın adından yalan danışmaq olmazsa, gör Uca Allahın adından bir halalla haram, harama halal demək, hansı hökmü bilmədən, savadsızcasına yozmaq çox böyük günahdır. Təsəvvür et ki, sən bir halala haram deyirsənsə və yaxud da harama halal deyirsənsə, o deməkdir ki, bunu Uca Allah deyib və Uca Allahın adından danışanlara isə əlbəttə ki, Quran ayələri vardır ki, Uca Allah onları tənqid eləyir və onları hədələyir. İstəyərdim ki, sən də onlardan biri olmayasan, bəlkə bu işlərinə tövbə eləyib çəkinəsən, çünki səninlə şəxsi danışdım, xəbərlər də yolladım, neçə dəfə olub görüşmək istəməmisən, ona görə məcbur olub belə video vasitəsilə deyirəm, amma halbuki mənim xasiyyətim deyil ki, insan haqqında belə video vasitəsilə səbəbsiz yerə, məcbur olmadan nələrsə deyim. Həmin o verilişdə digər xurafatçı da həm bu verilişdə bəzi səhvlər elədi, halbuki onun bəzisinə Elçin bəy özü doğrudan da elə cavab verdi. Necə ki, biz həmişə demişik ki, İslam dini fitrət dinidir. Bir insan doğulub böyüyərsə, özü həqiqətən də İslamın haqq olduğunu biləcək, İslamın əhkamlarını da düzgün anlaya biləcək. Və Elçin bəy hətta dindən dərindən bilməsə belə, orada bəzi mövzularda o xurafatçı qonağı da həqiqətən də sözlərinə əks olaraq özü Quran ayəsi ilə cavabını verməyinə. Həmin o şəxs digər verilişlərdə də bir çox səhvlər eləyib, İslam alimlərinin adından olmayan şeylər deyib. Bunun da inşallah ki, nə vaxtsa gələcəkdə bir gün video hazırlayıb, inşallah ki, əziz izləyicilərin öhdəsinə buraxaram və hələlik bu qədər. Uca Allaha əmanət qalın, Allah hər birinizi qorusun. Quranın haqq olduğu onlara aydın olsun deyə biz öz dəlillərimizi onlara həm üfüqlərdə, həm də onların özlərində göstərəcəyik. Məyər Rəbbinin hər şeyə şahid olması kifayət deyilmi? Fusilət surəsi 53-cü ayə.
bütün kainatın yaradıcısı olan Uca Allahın varlığının, Məhəmməd Peyğəmbərin, Allahın ona salavat və salamı olsun, haqq Peyğəmbər olduğunun, Qurani Kərimin həqiqətən də Allah Taala tərəfindən göndərildiyinin elmi dəlil və kəşflərlə sübutunu Quran Möcüzələri.az saytında görə bilərsiniz.